her zaman benim gözümün önünde onlarıydı. Ne kadar azap çektiler, ne kadar eziyet çektiler ama sınmadılar. Mühkem durdular. Budur Azerbaycan, budur Azerbaycan halkı. Şey xahişim odur ki, Rajapov Əmrah kimsəsiz, sosial şəbəkələrdə kimsəsiz kimi adlandırır. Amma bu kimsəsiz deyil. Onu mən 5 yaşına kimi anamla birlikdə bir yerdə böyütmüşük. Sonra anam dünyasını dəyişəndən sonra onu mən gətirdim, öz himayəmdə saxladım. Ailə də qurdum, yenə ailəmlə birlikdə saxladım, böyütdüm. Tam 12 yaşına kimi. Sonra Əmrahın müəyyən səbəblərimizə görə evdə Əmrahla birlikdə öz evladım da var idi. Öz evladımla birlikdə Gəncə uşaq evinə, yəni xahiş elədim, müvəqqət olaraq yerləşməsini xahiş eləmişdim. Mən həmişə onların üstlərində durmuşam. Gəlmişəm, getmişəm, altı bazar götürmüşəm, həmişə maraqlanmışam. Yəni Əmrah 2012-dən 2017-yə qədər orada qalıbdı və mən nəzərimdə olub həmişə baş çəkmişəm. 2017-dən sonra Əmrah oradan çıxdı, yenə mənim himayəmdə oldu. Bakıdan Masazır qəsəbəsində mənə ev verdilər, atası sanatsız olduğuna görə. Yenə gedib gəlirdim, həmişə maraqlanırdım. Amma sonra əskəri vaxtı gəldi, əskəriyə getdi. Əskəriyə də dalınca getdim, gəldim. Həmişə əlaqə saxlayırdıq, gedirdim, gəlirdim. Sonra 2-ci Qarabağ müharibəsində Əmrah şəhid oldu. Əmrah şəhid olandan sonra
O geldi Gəncədə dəfin olundu. Amma bugünkü gündə sosial şəbəkələrdə yayılır ki, o kimsəsiz, o kimsəsiz deyib. Ona mən həm ana olmuşam, həm xal olmuşam. Yəni, xalqımda da xahişim budur ki, yəni, biləsiniz, Əmrah kimsəsiz deyil. Əmrah həmişə mən ana olmuş, həmişə xal olmuşam, indən belə də olacam. Onu heç vaxt tək qoymamışam. Öz evladımla birlikdə böyütmüşəm. Yəni, burada şəkillərimiz də var. Hamı da bilir ki, biz onunla birlikdə qalmışıq. Yəni, sizdən yenə xahişim budur ki, yəni, Əmrah heç vaxt kimsəsiz deyilməsin. Əmrah həmişə bizim nəzərimizdə olubdur. Əmrah pis günümüzdə, yaxşı günümüzdə də bir yerdə qalmışıq. Kimsəsiz adlandırmayasınız, xahişdim budur sizdən. Əmrah həmişə balacalığında həm mənə arxa dayaq olub, həm evlad, həm qardaş, həm ata kimi olubdur. Əmrahla mən xala-bala kimi yox, bir dost kimi olmuşuq. Mən onunla həmişə sirrimi bölüb, o da məndən sirrimi bölüb. Biz, yəni Əmrah lap böyüyünə qədər də biz həmişə bərabər olmuşuq. Hər bir şeyimizi bölüşmüşük, hara getmişik, pis, yaxşı günümüzü bir yerdə olmuşuq. Əmrah mən bu qaldığım evdə onun çox bura, yəni köməyə dəyib, mənə dəstək olur. Əmrah hətta uşaq evindən çıxandan sonra da mənə dəstək olurdu, yanımda qalırdı. Birlikdə işə gedib gəlirdik, bir yerdə yiyirdik, içirdik, yatırdıq. Yəni Əmrahın çoxdur xatirələri. Məni yaşadan onun xatirələrdir, şəkillərimizdir. Yəni azdan çoxdan həmişə biz az da tapsaq qatlanmışıq, bir yerdə çox da tapsaq. Həmişə mən ona, yəni ana olmasam da, yenə deyirəm, sirdaş dostu olmuşam, xalı olmuşam, onun fikirlərini bilmişəm, onun nə bilim, hər bir şeyində, yəni sirrində dəstək olmuşam. Nəyisə qəm olanda qəm olmuşam, şən olanda şən olmuşam. Yəni, düzdür, vətən uğrunda şəhid olub, o mənim üçün qürurdur. Mən çox sevinirəm ki, Əmrah şəhid olubdur, Əmrah qürurla şəhid oldu, o dünyasını dəyişdi. Sadəcə mənə əziyyət verən, onun üçün darıxıram. Onun yoxluğu, nətər deyim, çətindir mənim üçün. Hara baxım, onun üzünü görürəm. Yeni deyirəm, qürurdum şəhid olmağı, vətən uğurdu, vətəni sevən uşaq idi. Nə işində olur olsun, istəyirsən vətəndə, istəyirsən işində həmişə məsuliyyətli uşaq olubdu. Bizə də qarşı, özünə də qarşı. Düzdür, qəlblərimiz kədərli olsa da, amma üzümüz gülər üzü olubdu, Əmrahı da odur həmçinin. Çox sevindim ki, düzü şəhid olma bu dünyadan hər insana qismət olmur şəhidlik. Amma sevinirəm ki, Əmrahım şəhid oldu. İnşallah Allah bizi qovuşduran onun. Sadəcə onun yoxluğu, xatirələri mənim üçün çox darıxıram. Həyatı, qismətdir. Yəni, yenə deyirəm, mən nə sağlığında, nə də yoxluğunda, onu heç vaxt tək qoyası deyiləm. Nə qoymamışam, nə də qoyası deyiləm. Yəni, evladımla birlikdə böyüyüflər. Evladım həmişə onu gözləyir. Hər dəfə mənə sual verir kim ama Əmrahın nömrəsini silməmsən, deyirəm yox, deyir, zəng elə bəki zəyi çatdı, qardaşı kim onu həmişə istəyir və istəyəcəkdir, bir yerdə böyüyüblər. Xoş günümüz, pis günümüz bir yerdə keçibdir. Zəngindən də, son zəngi, hər dəfə zəng elirdi əsgərik dolandı. Mən ağlayırdım, deyirdi, ağlama, heç vaxt pis oluram, sən ağlayanda mən pis oluram. Amma son zəngi oktyabrın 3-ü zəng elədi. Salamatam, narahat olma, yaxşıyam. Amma sonra 15-ə heç nə xəbər gəldi. Başınız sağ olsun. Rəşad bu Əmrah qalası başınız sağ olsun, nə olur, şəhid oldu. Həm qürurdu, həm sevgidi, həm də kədərdi. Bilmirəm. Sadəcə onun yoxluq üçün darıxıram, onun xatirələri üçün, yaşadığımız günlər üçün darıxıram. Xalası oğluyam, adım Rəzibov Vüsaldır. Mən demək istəyirəm ki, burada mən Əmrahın heç mənim xalam oğlu olduğunu bilmirdim.
qardaşım kimi bilirdim. Sadəcə şahid olandan sonra mənim bildim kim, onun anasının şəklini gördükdən sonra bildim ki, o mənim xalam oldu, qardaşım deyilmiş. Amma əslində mən onu qardaşım kimi görürdüm, o məni həmişə qoruyardı, mənə dəstək olardı. Həmişə mənimlə bir yerdə cazib edərdi, məni hər yerə aparardı, eləyərdi, mənə qoruyardı. Qoymazdı kimsə məni incitsin. Yəni, mən onun yoxluğunda bilmirəm necə qalın. Mənə kədəri çox pis şeydi. Yəni, onsuz qalmaq çox çətindir. Mən onunla böyümüşəm, o məni qoruyubdur, yəni dəstək olubdur, valideynimə də, mənim mamamı da qoruyubdur. Yəni, bizim ümumiyyətlə ailəlikcə mənim böyük bir qardaşım kimi idi o. O məni çox istəyərdi, mən də onu çox istəyərdim. Bir-birimizdən ayrı dura bilməzdik. Sadəcə mən burada onu demək istəyirəm ki, mən qardaşımın adını kimsəsiz kimi istifadə ediblər. Amma demək istəyirəm ki, o kimsəsiz deyil, yəni onun xalası var, mən varam. Düzdür, bir balaca ailəyik, amma biz üçümüz bir yerdə olanda sanki böyük bir ailəyik. Yəni demək istədiyim odur ki, yəni onu heç kim kimsəsiz bilməsin, onun xalası var. Xalası deyəndə də anası kimidir, mənim mamam böyüdüb onu. Yalandan, nə bilim, şayələr yazırlar ki, kimsəsizdir, yetim uşaqdır. Amma onun xalası var, mən varam. Yəni, onsuz qalmaq çox çətindir. Həmişə mən əsgərlikdə olanda zəng edərdi. Mənim halımı soruşardı, necə olduğunu söyləyərdi. Mən də onun halını soruşardım. Bir-birimizlə yenə də əsgərlikdə olsa, belə uzaqda olsa da danışıb eləyərdik, gülərdik. Həmişə mənim ümid eləyərdik ki, gələndə səni aparacam belə yerlərə, nə bilim, sənlə səni qoruyacam, yenə də narahat olmayıbsa, gələcəm, sağ-salamat gələcəm, səni hər yerə aparacam, nə bilim, gəzdirəcəm səni, qoymayacam səni kimsə nəzər nəsə pis şey eləsin. Dedi, gələndə mamanı da qoymayacam işləsin, sizə özüm baxayam. Təhcənə qalarsın mənim evimdə Bakıda, mən sizə baxayam özüm işləməz, nə maman işləyir, nə də ki, yəni yorulub edərsiniz, mən sizə özüm baxacam. Yəni, qısacası deməyəm odur ki, qardaşımı istəyirəm üzərinə kimsəsizlik adı çəkilsin.